Heç qılınclı molla görmüşdünüz? Qubada qeyri-adi molla peyda olub. Bu molla digər mollalardan fərqlənərək diqqəti özünə cəlb edir. Qubanın Amsar kəndində yaşayan 49 yaşlı Şükür Fətəliyev inanc yeri kimi tanınan Baba Görkən adlı yerdən mollalıq edir. Bura ziyarətə gələnlərin marağını cəlb edən bu molla sakinlərin diqqətinə səbəb olub. Qubanın Amsar kəndində yaşayan Şükür Fətəliyev insanlardan bir qədər fərqlənir. Gördüyünüz kimi özünü evli adlandırır. Hətta özünə gördüyünüz kimi ağacdan qılınc hazırlayaraq, bax bu təbiət qoynunda dayanır və burada insanları özünə cəlb edir. O, digər mollalardan fərqlənir, özünü evli adlandırır. O, həm əynindəki paltarını yaşıl geyinir, həm də əlindəki ağacdan hazırlanmış yaşıl qılıncla gələnlərin marağına səbəb olur. Mən Allah tərəfindən seçilmiş bir evliyayam. Bu evliyalıq mənə ayan olandan, 40 yaşımdan, Həzrət Baba Xidir Zəndi Baba vasitəsilə, mən Allahın dərgahına qalxmışam. Bunlar bir evliya olduğuna görə, mələklər mənə evliyayım. Hələ bir rəkət kimi yuxarı başqa planetlərə qalxırdı və orada dayandılar yanımda əba əqinlərində Həzrət Babana Xidir Zəndi Baba. Dedi, mən Həzrət Babayam. Obursu da, dedi, mən Xidir Zəndi Babayam. Dedim, məni bura niyə getirmişsin? Dedi, sənə Allah da Allah evliya verir. Dedim, evliya görünmür axı. Allah da Allah görünmür axı. Dedi, Allah da Allah'ın ya kişiyə bənzətmək olar, ya qadına. Allah heç nəyə bənzətmək olar. Allah da Allah bizim vasitəmizlə sənə evliyalıq verdi. Dedim, indi mən neyəcəm ki? Dedi ki, sən öz evliyalığı, seçildiyi evliya seçildiyi xalqa və dövlətə, hökumətə bildirməlisən, insanlara. Dedim, axı, məni eşidəcəklər, dedi, hani eşidəcəklər, biləcəklər. Və onların vasitəsində mən yenə endim yerə, hərəsi bir yanımda, elə bir ki, aşağı yendi, uçdu. Və gələndən sonra ondan məlakələr mənə evə getirdi. Şükür Fətəliyev bütün dövlət orqanlarına gedərək özünə vergi verildiyini bildirib. Qubanın bütün ərazilərini piyada gəzir. Hamı ona dəli deyir, bu isə onu narahat edir. Afişlər yapışdırdım ki, mən evliya seçildim. Getdim məscidlərdə, dedim, mən Allah da evliya seçdim, evliyalığı xalqa hökumətə insanlara deyinə. Mən bu yandan dedim, o yana dedilər, dəli, qulaq asmaq, xəstələnib, havalanıb. Təbii ki, belə də olmalıydı. Yəni, mən öz sözümdən qalmadım, hər ayədə evliyalığımı dedim, böyük vəzifəli şəxslərə, dövlət və hökumət qurumlarına, insanlara, bəzi dini qurumlara getdim. Sonra eşitmədilər məni, yenə yoruldum mən. Kağızlarımı yapışdırıb, ayrım girdi kağızlarımı. Qardaşlarım girdi, dedilər, dəli olub, yazdıqdı qardaşımı, öldürəcəklər qardaşımı. Sonra gəldim, bir-iki gündən sonra çox fikirləyirdim, zikirləyirdim. Gecə sabaha kimi yatmırdım, mən evliyalığımı çatdıra bilmirəm. Sonra mələklər vasitəsilə Məhəmməd Peyğəmbər sallallahu anh, Həzrət Baxdır Zəndi bu vasitəsilə Məhəmməd Peyğəmbər qəbrini ziyarət elədim və Məkkəyə getdim. Və buyurdu ki mənə, mələklər, səni evliyalığın üçün yaşıl geyməlsən, xalat, əbatikdir, özün də yaşıl geyin, özünü ləzbə vurma. Dedim ki, mən qorxuram. Dedi, Allahdan başqa heç kimdən qorxmam. Biz həmişə sənin arxancıyıq. Mən yenə də orada məni mələkələr getirdi. Qılıncın məqsədi nədir? Bak, görürsünüz ki, bak, sihirli ucları var. Bak, bu məqsədi nədir? Onun məqsədi budur ki, mən xalat tikdirəndən sonra, Məhəmməd Peyğəmbər xalat tikdirəndən sonra mən xalat tikdim, yaşıl gəzdim. Və sonra buyurdu ki, dövlət və hökumət qurumlarına çatdır. Məktub yazdım dövlətə, hökumətə. Mənim məktubumu yalanladılar. Getdim icra hakimiyyətinə, icra hakimiyyətindən qovladılar. Dedilər, dəli olub. Dedim ki, mən xəstəxanadan 4-5 dənə kağız almışam, tam sağlamam. Ailəm də həkim olub, xəstəxanada işləyir. Nətə olam, mən xəstə olam. Quba hadisələrindən də əvvəlcədən xəbərdar olub, lakin hadisələrdən qabaq sabiq icra başçısı Rauf Həbbovun qəbuluna düşmək istəsə də buna nail olmayıb. Onu icra hakimiyyətinin inzibati binasından qovdular. Getdim icra hakimiyyətini qovladılar mənə, ondan sonra icra hakimiyyətində başqa bir hadisələr baş verdi. İcra hakimini yıxdılar, dağıtdılar. Bu halda Rauf Həbbovun yanına gedin. Mən onun yanına çıxmağa qoymadılar mənə, hər halda orada başqa bir işçilər var idi. Onlar mənə dedilər, düş gir, bizə öyləyə lazım deyil. Ancaq göründüyü kimi bu qılınclı molla ağıllı danışır və Quran da oxuyur. Yaşıl geyim və taxta qılınc. Onun bu görünüşü sakinləri bəlkə də güldürür.
Həyat yoldaşı isə buna şək gətirdiyində nəsə bir qəzəbə tuş gəldiyini bizə şifahi dedi. Mollanın həyat yoldaşı onu da bildirdi ki, gecə yanında yatan molla səhərə yaxın yox olur, ancaq birdən-birə yenə də onun yatağında görür. Mollanın həyat yoldaşı belə hallarla rastlaşdığını bildirsə də, mikrofon qarşısında danışmaqdan imtina etdi. Mollanın iki oğlu isə atasının belə geyinərək rayon içində gəzməsindən çox narazıdır. Evladları məktəbdə uşaqların rişxəndinə səbəb olduqlarını deyirlər. Qubadan xüsusi olaraq Binəli Tosayev, Nərgiz Liftiyeva, Kanal 13.